Yediyiniz yeməkdən içdiyiniz suya qədər hər şey başınızın ağrımasına səbəb ola bilər. Buna görə də xüsusilə baş ağrısına meyilli olan adamlar daha diqqətli olmalıdırlar. İndi isə baş ağrısına səbəb olan amillər və bu amillərlə mübarizə yolları haqqında danışaq. Son vaxtlar aparılan araşdırmalara görə orta çəkili adamlarda yüngül çəkili adamlarla müqayisədə baş ağrısı ehtimalı 35% çoxdur. Ağır çəkili adamlarda isə bu rəqəm 80%dir. Bəlkə də sizə qəribə gələcək, ancaq sərt, utancaq və dəyişkən xarakterə malik adamlar baş ağrısına daha meyillidirlər. İş həyatınızda həftə sonları və ya bayramlarla bağlı yol verdiyiniz fasilələr baş ağrısı ehtimalınızı artıra bilər. Bu fasilələrə daha asan uyğunlaşmaq üçün yuxu saatlarınıza diqqət yetirməli, həmçinin nə çox gec yatmalı, nə də çox gec oyanmalısınız. Ənənəvi rənglərdən fərqli olaraq qeyri-ənənəvi rənglər baş ağrısına daha çox səbəb olurlar. Aclıq baş ağrısına səbəb olan əsas amillərdən biridir. Gün ərzində bir yeməyi belə təxirə salsanız, başınız ağrımağa başlaya bilər. Aclıq baş ağrısına səbəb olduğu kimi susuzluq da baş ağrısına səbəb olur. Ancaq susuz qalmamaq üçün litrlərlə su qəbul etməyə ehtiyac yoxdur. Bunun üçün sizə lazım olan suyu həm meyvə, həm tərəvəzlərlə, həm də adi su ilə qəbul etmək kifayətdir. Az miqdarda qəbul edilən kofein baş ağrısının qarşısını alsa da, çox miqdarda qəbul edilən kofein baş ağrısına səbəb ola bilər. Əgər baş ağrısına səbəb olursa, mütəxəssislər həftədə 2 dəfədən çox kofein qəbul etməməyi məsləhət görürlər. Son vaxtlar aparılan araşdırmalara görə aktiv olmayan adamlarda aktiv olan adamlarla müqayisədə baş ağrısı ehtimalı daha çoxdur. Bunun üçün həftədə ən azı 5 gün, gündə isə ən azı 20-30 dəqiqə idmanla məşğul olmaq lazımdır. Aparılan araşdırmalar bir gecədə orta hesablı 6 saat yatan adamlarda, bir gecədə orta hesablı 6 saatdan çox yatan adamlarla müqayisədə baş ağrısı ehtimalının daha çox olduğunu göstərir. Baş ağrısına səbəb olan amillərdən biri də qidalardır. Ancaq bu vəziyyət qidalardan asılı olaraq dəyişdiyi kimi, adamlardan asılı olaraq da dəyişir.